Ağlı qaralı Qarabağ sevgisi. Əslində bu foto adi bir azarkeşin komandasına bəslədiyi saf sevginin bariz nümunəsidir. Amma görünən odur ki, bir futbol sevərin komandası üçün hazırladığı pankart Qarabağ Atletico oyunu qədər səs-küyə səbəb oldu. Ölkə və dünya mediasının manşeti olan bu pankartı isə siravi bir insan, azarkeş və ata Mahir Məmmədov hazırlayıb. Mahir əsl azarkeşdir. Radikallıqdan, çılğınlıqdan uzaq bir futbol sevdalısı. Normal həyat tərzi yaşayan Mahiri indi futboldan anlayışı olan hər kəs tanıyır. Səbəbi də bəllidir. Amma o da yazılanlardan, şərh olunanlardan narazıdır. Deyir ki, bu pankartı məhz övladları və Qarabağ klubuna olan sevgisindən irəli gələn hisslərdən dolayı hazırlayıb. O yarım saat, 40 dəqiqə vaxtım aldı. Sadəcə fikirləşdim ki, nəsə bir Qarabağa bir... Həm uşaqlara görə, uşaqlara stimul vermək lazımdır. Hər dəfə bir şey fikirləşdim, bayraqlar, nəm, belə ideyalar. Sadəcə onu çap elədim, Qarabağı, faylara saldım. Bəlkə bu, adi bir yazı, cılız və primitiv görünür. Kimlərinsə köşə yazısı, manşeti üçün göydən düşmə də ola bilər. Amma bu ağlı-qaralı futbol sevgisi rəngarəng radikallıqdan daha yaxşıdır. Bəli, biz futbol ölkəsi sayılmırıq. Fan klub anlayışımız da o qədər inkişaf etməyib. Sual olunur, rəngarəng ultras yaxşıdır, yoxsa rəngsiz futbol sevgisi? Pankartla bağlı paylaşımlar və yazılar sonralar Türk mediasından çıxarıldı və yazının müəllifi də üzr istədi. Mahir də onun hazırladığı pankartla bağlı yanaşmanın əleyhinədir. Haqqı da var. Kimsə dedi əzik, kimsə dedi geridə qalmış, nəmin belə pankart olmaz, bir avırçı. Adi pankartdır da, burada Qarabağ sözlərindən başqa nə görmək olar ki? Mahirə dəstək isə özünü çox gözlətmədi. Türk klubları, azarkeşlər, futbol şəhsçiləri ona dəstək oldu. Yanındayız kardeş deyib, alqışlar və pankartlar hazırladı. Onlar üçün bir yazı yazılmış, hani bu koreografi üçün bir yazı yazılmış. Azərbaycanlı dostlarımız çox incinmişlər, çox üzülmüşlər, gerçəkdən çox. Üzülmüşlər, üzülməmək əldə deyil. Biz də bəzi əyrəsliklərimizi qəbul etməliyik. İstərsə ölkə çempionatımız, istərsə də millinin oyunlarında anşlaq yaşanmır. Azarkeş kimi gəlməli olduğumuz oyunlara tamaşaçı kimi qatılmaq üstün tuturuq. Fanklub anlayışı isə böyük və dərin məzmuna malikdir. İstər Qarabağın, istərsə də digər böyük klublarımız, Neftçi, Qəbələ və bir zamanlar ən böyük fanat ordusu olan Xəzər Lənkəranın fan klubunda vur tut 1500 fəal üzv var. Azarkeş yığmaq çətindir. Çünki rəqabət yoxdur. Əgər rəqabət çox olsa və rayonlarda futbolumuz inkişaf eləsə, Premier Liqada oynayan komandalarımız olsa, düşünürəm ki, bizim sayımıza da əslində müsbət təsir eləyər. Çünki rəqabət olanda insanlar bizim ətrafımıza da toplanmaq istəyəcək. Bizdə o qədər də imkanlar geniş deyil, biraz məhdudiyyətlər var. Bu da stadionlarla əsasən bağlı olur. Həm də bizim xalqın öz məsələn, təfəkkür, öz mentaliteti deyək ki, bizdə Avropa azarkeşləri ilə bizim azarkeşlər arasında fərq yaradır. Əslində, futbolu siyasətə qatmaq düzgün çıxmır. Amma futbolun populyarlığından da istifadə etmək lazımdır. Əgər söhbət Azərbaycandan, Qarabağdan, işğal olunmuş torpaqlardan gedirsə, niyə bu amal uğrunda birləşməyək?